Axşamınız xeyir olsun xanımlar və cənablar, sizləri salamlayır. Avropa prodüseri kimi tanınan prodüserluğun yaradıcısı Sultan Mustafayevdir. Bir xəbər aldım, bir xəbər gördüm, kövrəldim, üzüldüm. Nəyə görə? Bilirsiniz, Azərbaycan şov biznesində bu günə qədər 3 prodüser var ki, həqiqətləri danışan, kəsibə dəstək olan, gündəmi zəbd eləyən, bir açıqlaması ilə bütün medianı ayağa qaldıra bilən 3 nəfər var gündəmdə. Biri Tarix Əliyevdir, ikinci Tərənə Səmədovadır, üçüncüsü də ki mənəm. Bugün üzülməyimin ən çox səbəbkarı Tərənə Səmədova haqqındadır. Görürsünüz, bütün mətbuat deyir, yıxılanı baltalamalıdır da. Bu bizim jurnalistlərin, əsr jurnalistlərin, yox, üzr istəyirəm, jurnalistlərin sənətidir ki, yetimi vurarlar, yetimi baltalayarlar. Mən çox narahatam insan olaraq. Mən düzdür, tərənə ilə əvvəlcədən yola getməmişəm. Amma bir neçə il bundan qabaq dostluq jest elədim. YouTube-da da o belə işdə var. Dedim, siz xanımsınız, mən də bəyəm. Məncə bu mübarizəyə mi deyim, düşmənçiliyə son qoymaq lazımdır. Və biz barışdıq. Mənim həmkarımdır. Bugün çox insanlar onu baltalayır. Tərənə Səmədova bugün çox müğənnilərə adam eləyib. Çox insanlara dəstək olub. Amma əfsuslar olsun ki, biz yaxşıların qədrini bilmirik. Çalışırıq ki, yaxşıları torbasını tikəyik, məhv eləyik. Nəysə. İnşallah bu videomda yəqin ki, tərənə səviyyələrə gedib çatacaq. Tərənə Səmədova, mən bilmirəm sənin aqibətin nə olacaq. Amma bir onu bilirəm ki, Allah sənə tezicə qapı açsın. Sən mədəniyyətə, Azərbaycan incəsənətə böyük töhfələr vermişsən. Və inşallah bu qara buludlar sənin üstündən keçəndən sonra istəyərdim ki, təzəlicə yenə öz prodüserluq sənətini davam etdirərsən. İnşallah səni tezicə azadlıqda görərik. Ölkənin doğrudan da sevilən, seçilən prodüserlərindən biri Tərənə Səmədova. İnşallah səni azadlıqda görərik.